Salam dostlar, hoş gördük hər birinizi. Bugün anam bizə gəlibdi. Anamın məşhur olan nabat konfetini hazırlayacaq. Bir çox izləyicilərimiz deyir ki, bizdə alınmır. Şirəsi axır, belə olur. Nəsə, bir sözdən alınmır. Onun üçün yenidən bunu paylaşırıq ki, ətraflı baxasız axıra kimi videomuza sizdə də yaxşı alınsın. Bunun üçün lazımdır 1 kilogram. Sarı iri dənəli şəkər, 2 başı 1 barmaq əsiyi olan 2 stəkan su, çay qaşığının ucunda uksuz, başqa heç bir şey getmir. Bir də ki, istədiyiniz rənglərdən istifadə edə bilərsiniz. Hamı başla. Va modda qoyuruq qaynamağa. 3 şərbət bir qaynara düşəndə o qusunu tökmək lazımdır. Artıq yetişir. Baxın, görürsünüz, yekə şariklər olanda hazır olur. Yağlanmış tavalara tökürük soğusun. Bir onun testi yapıyorum. Testi koyuyorum. İç aç. İç aç. Bombalarını içine şeyle. Thank you.
Sarını bir içine. Geçmişim bol kalsın. Yapalım. Sonra keser. Teşekkür ederim. Sen ne yakışıyor? Ne? Twister rolli, renk renkli marajlar. Arası da ağ. Böyle bezikliler. Səhriyə xoruz qayırıq.
Thank you.
Yine babam konfetini beğendi. Birazdan çay içecek. Böyle bu steak atardı resepti köbeleyle. Mine halam resepti bellisi bu. Bazı düşünüyor.